Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hüseyn Daryanın keçmiş xanımı və oğlu. Mərhum reper Hüseyn Daryanın oğlu Cahangir sosial şəbəkədə fotolarını paylaşıb. Günün xəbərləri axşam, Aza istinadən xəbər verir ki, şəkildə anası, reperin keçmiş həyat yoldaşı sona da yer alıb. Cahangir müğənni Aygün Mahmudovanın da olduğu şəkilləri Instagram hesabında bölüşüb.